Azərbaycanda 66 yaşlı kişi ilə 48 yaşlı qadın eyni gündə itkin düşüb. Ölkə TV Oxu Aza istinadən xəbər verir ki, Qazax rayon sakini 1955-ci il təvəllüdlü Quliyev Nazim Muxtaroğlu və Axtafa rayon sakini 1973-cü il təvəllüdlü Zabella Cəfərova Pənah qızı 2021-ci ilin fevral ayında evdən çıxıb və bugünə kimi onlardan heç bir məlumat yoxdur. İddia olunur ki, hər iki şəxs birlikdə qaçıb. Qeyd edək ki, Nazim Quliyev ailəli, Zabella Cəfərova isə subaydı. Niderlandda iyunun 26-sından etibarən qapalı məkanlarda maska taxmaq məcburiyyəti aradan qaldırılır. Bu qərar ölkədə başlayan normallaşma planının tərkib hissəsidir. Bildirilib ki, sosial məsafənin qorunması çətin olan yerlərdə ictimai nəqliyyat, havalimanı, təyyarə və orta məktəblərdə maska taxılmasına davam edəcəklər. Qeyd olunub ki, 1,5 metr sosial məsafəyə riayət etmək şərti ilə hər şey sərbəstdir. Bundan başqa, hələlik vaksinasiyadan keçməyən və yay aylarında səyahət edəcək şəxslərə pulsuz koronavirus test ediləcək.